Türkiyədə son sutkada 918 nəfər koronavirusa yoluxub. 17 pasiyent isə dünyasını dəyişib. Bu barədə ölkənin Səhiyyə Naziri Fəxrəddin Qoca məlumat verib. Nazirin sözlərinə görə 24 saat ərzində 40943 test aparılıb. Bununla da bu günə qədər aparılan testlərin ümumi sayı 4 milyon 232 min 67-yə çatıb. Son sutkada 1179 nəfər pandemiyadan sağalıb. Ümumilikdə isə virustan sağalanların sayı 201 milyon 13 nəfərə yüksəlib. Fəxrəddin Qoça bildirib ki, hazırda 1231 nəfərin vəziyyəti ağırdı və onların müalicəsi realmə yani şəraitində davam etdirilir. Ölkədə ümumilikdə koronavirusla əlaqədar bu günə qədər, qədər 218717 yoluxma, 5475 ölüm fakti qeydə alınıb. Ümumdünya Səhiyyə Təşkilatı isə dünyada koronavirusa yoluxanların ümumi sayının 14 milyon 422 min nəfərə ötdüyünü açıqlayıb. Son məlumatlara görə dünyada ötən günə Azərbaycanda təhlükəli infeksiyadan 5800 ölüm faktı qeydə alınıb. Beləliklə, koronavirusdan ölənlərin ümumi sayı 604819 nəfərə yüksəlib. Son sutkada COVID-19-a 22465 yeni yoluxma faktı qeydə alınıb. Bu günə qədər koronavirusa yolxanların ümumi sayı 14422125 nəfərə çatıb. Pandemiyadan sağalanların ümumi sayı isə 8611236 nəfərdir. Koronavirusa ən çox yoluxma isə Amerika Birləşmiş Ştatlarında qeydə alınıb. Bu günə qədər Abşhadak COVID-19-a 3.833.271 sakin yoluxub. Ölənlərin ümumi sayı 142.877-yə, təhlükəli virusdan sağalanların sayı isə 1.775.219 nəfərə çatıb. Hazırda Amerika qitəsində 1.915.175 nəfər aktiv koronavirus xəstəsinin olduğu bildirilir. Şimal qonşumuz olan Rusiyada isə günərzində 6.234 nəfər koronavirusa yoluxub. Bununla da Federasiyada COVID-19-a yoluxanların ümumi sayı 765.437-yə çatıb. Ötər il 4 saatda 124 nəfər təhlükəli pandemiyadan qurban olub. Ümumilikdə isə Rusiyada bu günə qədər 12247 nəfər koronavirus səbəbindən dünyasını dəyişib.